Salam hörmətli müştərilər, hər vaxtınız xeyir olsun. Yeni bir əla təmir edilmiş mənzil çəkib sizə təqdim edirəm. Xırdalanda yerləşir, mərkəzdə. Deməli, mənzil 12 mərtəbəli binanın 5-ci mərtəbəsidir. Bina qazlı və koptcalı binadır. Hamam tualetdə olan bütün aksesuarlar təbii ki, qalır, çıxarılmır. Kombi də var. İstitmə sistemi kombidir. Radiatorlar qalır, kombinin aparatı çıxarılır. Səbəb odur ki, kombinin aparatı kreditlə alınıb və hələ kredit ödənilir, ona görə. Mənzil əslində 1 otaqdan 2 otağa düzəlmədi, amma çox əla düzəldilib. Kifayət qədər iri yataq otağı qalıb, balkon, yəni eyvan olduğu yerində qalıb. Baxın. Yataq otağında hər şey yerləşib. Təmiz, səliqəli, gözəl evdir. 64 kvadrat metrdən ibarətdir və e, qiymət 62.500 manatdır. Bura eyvanıdır, eyvanında əlavə şkaf yığılıb. Daha sonra kondisioner aparatı bura qoyulub. Mənzil şəxsi istifadə üçün təmir edilib. Bir neçə ilin təmiridir, amma təmiz səliqəli evdir, təkrarlayram. 64 kvadratmetrlik mənzildir. 2 otağa gözəl şəkildə düzəldilib. Xolu kifayət qədər iri qalıb, fikir verin, görünənə böyük xolu qalıb. Burada xolu yerləşir. Yataq otağını təqdim elədim. Və yataq otağının həmin yanında yerləşir qonaq otağı, qarşı tərəfində də mətbəx bölünmüş formada. Mətbəx mebeldə təbii ki qalır. Əgər bu mənzili ipoteka ilə kimsə almaq istəsə, mümkündür. Yəni dövlət tərəfindən ipoteka düşən şəxslərə biz bu mənzili ipoteka ilə də sata bilərik. Qonaq otağı tər təmiz gülkəmə, əla evdir bir sözlə. Azarda belə evlər çox az hallarda satışa çıxır keşdik mətbəxlə. Ölçü yenə də normal qalıb. Təxminən 64 kvadrat müqavilədədir. Kopçuda gəlib çıxacaq 60 61 kvadrat metr. Və 60 61 kvadrat metr olanda buna ipoteka fondundan da rahat şəkildə pul ayrılır. İpoteka ilə sata bilər yox deməkdir ki, biz bu mənzili ipoteka ilə sizə düzəldə bilmirik. Kimək ki, ipoteka ayrılıb? Çünki ipoteka ev ala bilər. Həmə müştərilər müraciət eləsə ipoteka üçün. Amma belə nağd şəkildə satılır. Əlbəttə biz bunu kredite salıb sata bilmirik. Bu qədər məlumat verdim. Daha ətraflı məlumat əldə etmək istəsəniz, qeyd olunan nömrələrlə əlaqə saxlayın. Hər gün yeni evlər yükləyirik, kanalımıza abunə olun. Elanlarımızı bəyənin, bizə dəstək olun. Bu günə bu qədər. Təşəkkür edirik. Sağ olun. Qeyd etdim. Yadımdan çıxdı. Elvin telefon xətti, internet xətti mövcuddur. Bir sözlə binanın yeri də yaxşıdır. 2 nömrəli məktəb, mərkəzi xəstəxana və sair hər yerə yaxındır. Təzə bazara filan hər yerə yaxındır. Bu günə bu qədər. Təşəkkür edirik. Sağ olun.